4-5 aydır mənim oğlumu qanunsuz həbs ediblər. Min bir əzab. Nə baş verir, nəyə görə? O, böyük oğlumun toyu olur, biz toyda olmuşuq, xeyir işdir də, o kiçik oğlum da toyda iştirak edilir, üzü təmiz, saçı okulatkada, həyəcandan siz üzərlərim əsir. Üzü soqarı işləyir? Soqarda işləyirdi oğlum, hər gün işə gedəndə üzü təmiz gedməlidir. Deməli, biz toyda olan məhləmizdə bir bomuş olur. Deyirlər ki, 18-ci bölmə Nərimanların 18-ci nəzər əskər olun. Şeyinlə, zakası ilə ki, gedin mənim oğlumu tutub, güya kameraya düşüb məhlədə, o bomuş ölən yerdə. Araşdırdıq, indi 5 aydır istintak gedir. Heç 5 dənə şey var, nə donadır, ekspert, rəyi var, var. Hamısı məndədir, dəlilləri. Yəni, heç bir dəlil yox, sübut yox, ekspertlər tərtəmiz. Oğlumu oxşamır, bu tərəfdən kameraya bir adam düşüb, 2 dənə kipriyi bu hissədən tükülüyü, saçlı bir şəxs. Bunlar deyirlər, Nəzər Əskərov, Nərimanov rayonunun bölmə rəis mavini. Deyir ki, sənin oğlun deyir, şeydir, kameraya düşdüyünə görə şübhəli şəxs kimi tutub saxlamışıq. 5 aydır. Araşdırdınız, istintak getdi, mənim oğlum deyil də, nə istəyirsiniz məndən? Min bir əzabla oğul böyütdüm ki, həbsxanada çürüsün mənim, ölüm işin qoysunlar uşağımız. Neçə müddət həbsxanada? Üzə 5 aydır. Yəni ki, hər yerə gedirəm, Nazirlər Kabinetində, Milli Məclisə, Baş Prokurorluğa, Şəhər Prokurorluğa, Nərimanov Prokurorluğa, qanunsuz, məni polis çağırır, gedirəm, deyirəm, ay balam, ekspertin rəyləri var da, 5 dənə paltarların lifi tərtəmiz, kameraya düşməyib tərtəmiz, sonra bıçaq yox, qan yox tərtəmiz, kriminalist eksperti tərtəmiz, indi mənim uşağımda polis çağırır mənim üçün, Vüqar Əliyev, Nərimanov rayon şeyi, nədir ona, prokuroru, polis çağırır, səni attıracam içəri, sən gəlirsən burada nə qışqırırsan və mən hara gedim? Prezident görsün, eşitsin mənə bir dərdimə çağırır, qız, mən hara gedim? Bu boyda qanunsuzluq olar. Mən bir əzabla oğul böyütdüm ki, bunlar mənim uşağımı açsınlar ora içəri və mən hara gedim? Tək anayam, mən oğul böyütmüşəm. Bu boyda şər, toka veriblər, işgəncələr səhərəcən 3 gün qançur olub, bütün gözü, xəstə gözünü, gözü görmürüm, amma deyir, belə eləyəndə görmürəm. Gedirəm, deyirəm, ay bala, mənim uşağımın gözü kör, buraxın, mən onun malicəsini görmür uşağım. Yəni, 3 saylı təzizxana yoxdur, şivalan təzizxana. Oraya gedəndə ekspert, gedən kimi içəri yoxlayırlar, çəkirlər, şey, nədir ona da, həkim müayənəsindən. Yəni, onlar da məndə var, o da təsdiqləyir. Rəhlərim, yətələ bilirəm, polislərim mənim. Sürüyüb qollarımı çalaq eləyən hökumətə tələb edirəm, istəyəcəyəm rədd olsun. Bura Azərbaycan deyil, bura Kürdistan deyil. Amerika birinci qrupəlləri deyil. Bizim çağırın sürüb yaşamağa. Yəndəsi sürüb əlimlərim ilə. Allah qalb bəlasını versin. Dövlətdə olsun. Yox diriyibiz bunlara. Çaşıb sürüb əməlidir. Yaşamalıdır çaşıbda. Canlatın qalın içirlər. O bacarığı, hicablı yox deyirlər, hicablı qızlar niyə məhçilə başarısı gəlməlidir? Niyə hicablı qızlar başlarını açmalıdır? Amma bizim mərdanın uşaqında Quran kitabı var. Niyə qızlarının başlarını açmalıdır? Niyə bizim əhali sürülməlidir? Niyə? Yazıq deyirdim orada millət. Şəhidlər ölməlidir. Çaşqın balası da qədər qızlar canından çıxdı. Qarın çöy yox deyirik biz, azadlıq istəyirik. Oradayıq və davam edirik.